Bu ayın birinci günü gələn kimi hələ heç nə eləməmişik, indi girib. Hələ nə neçə saatda oruç tutmuşuq. Ayın hilalı doğan kimi ki, hələ heç nə eləməmişik. Buyurur Allah bütün qiblə əhlini bağışlayır. Bütün qiblə əhlini. Bu ayın birinci günü daxil olan kimi. Hətta qibliyə namaz qılan demir, bəlkə də heç namaz qılmayanı da. Amma indi sabah gəlir oruç tutmayacaq, təzədən günah yazacaq o heç. Namaz qılmayacaq, günah yazılacaq heç. Amma ayın hilalı doğan kimi Allah hamını bağışladı. Ayın hörmətinə bax. Ayda gör nə qədər rəhmət və bərəkət var ki, bu ayda ay daxil olan kimi biz arxayın otura bilərik bu gün burada ki, Allah bizi artıq bağışlayır. Bağışlayacaq yox, indi bağışlayır. Çalışaq ki, bu əməli qoruyaq, bu bağışlanma halını qoruyaq. Birinci günündən Allah hamını bağışlayır. Bir də dedi, hətta münafiqləri də elə bir peyğəmbərə sataşmaq istəyirdi. Dedi, yox, münafiqlər ayrıdır. Mən möminlərdən danışıram, müsəlmanlardan danışıram. Münafiq başqa bir şeydir.